Salam dostlar, bildiyiniz kimi mən artıq 8 ildən də çoxdur ki, ingilis dilinin tədris edilməsində birbaşa iştirak edirəm. Və sizlərdən çox hissəsiniz də bilir ki, Sumqayıt şəhərdə yaşadığıma görə burada bizim çox böyük bir mərkəzimiz vardı və hər il 200-300 tələbədən çox insana biz ingilis dili öyrədirik və bunlar həmçinin də beynəlxalq imtahanlar olan TOEFL, IELTS hazırlaşırlar və burada da birbaşa iştirak edirik. Amma mənə gələn çoxsaylı müraciətlərdən biri də odur ki, məsələn, çünki mən bəzən onlayn dərslər təqdim edirəm tələbələrimizə. Bu iki formatda olur. Ya Skype üzərindən biz dərslərimizi keçiririk, ya da ümumiyyətlə paket şəklində olur. Paket şəklində nə deməkdir? Burada sizlə mən birbaşa dərs prosesində olmuruq. Yalnızca siz məndən dərs materiallarını və dərs cədvəlini götürürüz. Buna ingilislər study plan deyir, yəni dərs planı. Və siz deyək ki, bir ay ərzində sizdə artıq paket və dərsliklər olur. Mən isə sizə nəzarət edirəm. Məsələn, istənilən vaxt sualınız olsa mənə yazırsınız, verirsiniz. Hətta motivasiya mövzusunda da mən sizə dəstək olam və s. və s. və s. Başa düşürəm ki, bu onlayn paket bizim ölkəmizdə hələ ki yenidir. Məsələn, mən sizə bir misal göstərmək istəyirəm. Mən İngiltərədə oxuduğum vaxtlarda da çox insanlar bizim ölkədə düşünürdü ki, biz İngiltərədə olarkən həftənin 6 günü və yaxud da 7 günü istirahətsiz biz professorların yanında oluruq, müəllimlər daima bizimlə kontaktda olurlar, biz nə istəyiriksə onlar bizə izah eləyirlər, biz yerindəcə öyrənirik, suallarımızı verir və s. və s. və s. Amma təəssüf olsun ki, və yaxud ki, bilmirəm, təəssüf deməzdim əslində mən buna. Belə deyil, belə deyil dostlar. Yəni, siz xaricdə oxuyanlar da bunu təsdiq edərlər ki, əslində xarici dərs prosesində müəllim sizlə hər gün görüşmür, müəllim sizlə maksimum həftədə bir dəfə görüşür və yaxud iki dəfə görüşür. Sizi daha çox self-study deyirlər, yəni özlüyündə məşğul olmağa təşviq edir. Aydınmı dostlar, yəni ki, məcbur deyil ki, siz hər gün gəlib müəllimi görəsiniz, məcbur deyil ki, siz mütləq şəkildə həftədə 3 dəfə müəllimlə görüşəsiniz və dərs planınıza sizi nəzarət eləsiniz. Yox, belə deyil. Avropada və digər ölkələrdə artıq daha çox self-study proqramları keçirlər. Yəni ki, mənə lazım olan dərs planını aldım, dərs cədvəlini aldım və dərs materiallarını aldım. Ondan sonra həftəlik öz mentoruma deyim, yoxsa müəllimə deyim, reportlar edirəm, proqresi izləyirik və ayda 2 dəfə, 3 dəfə görüşür və bu bəs edir. Bunun üstünlükləri nədir? Təbii ki, mən başa düşürəm, hər halda ki, insan kursa həftədə 3 dəfə davamlı gəlirsə, onun proqresi biraz üstün ola bilər. O baxımdan ki, təbii ki, yəni dərs ərzində müəllimdən hər dəfə motivasiya alır, ondan daha çox canlı kontakt olur, conversation qurma olur. Amma siz digər tərəfdən bunu nəzərə almazsınız ki, bu dərslərin qiyməti baha olur. Düzdürmü dostlar? Və bundan da digər məsələ budur ki, mən bir şəxsi olduğuma görə, yəni fiziki baxımdan mənim bir ay ərzində deyək ki, tələbə götürmə kapasitəm, yəni 20-30 nəfər olur. Yəni bundan çox ola bilməz, amma təbii ki, çox sayılı müraciətlər olur. O zaman nə olmalıdır? Onlar kənarda mı qalmalıdır və yaxud da siz işləməməlisiniz? Xeyr. Dolayısıyla mən self-study proqramlarımda tələbələrim də deyir, canlı dərs ərzində nələri keçirəmsə, həmin proqramları o tələbələrə də verirəm. Amma mənə görə, baxın, amma maddi cəhətdən həmçində bu daha ucuz olur, dostlar. Ta ki, siz əgər real kurslara 5 manat, məsələn, deyirəm, ödəyirsinizsə, onlayn paket aldığınız zaman siz gəlin 1 manat ödəyirsiniz. Çünki təbii ki, mən sizdən vaxt keçirmədiyimə görə onun ödənişini almıram. Siz sadəcə dərs planının və paketin qiymətini alırsınız və özünüz məşğul olursunuz. Amma bu sizə nə verir? Bunun üstünlükləri nədir? Niyə üstünlük istəyirəm? Çünki şəxsən birbaşa olaraq mən bunu özüm praktikadan keçirmişəm və görmüşəm. Özü-özü ilə məşğul olan ki, tələbələr var, bunlar həmçində zaman ərzində disiplin qazanırlar. Çünki canlı dərsdə olan tələbələr, bizdə belə bir sistem vardır, həmişə müəllim səndən tələb etməli, müəllim başının üstündə durmalıdır kimi bir konsept yaranır. Çünki bugün kursa gələn 90% insanlarda həmişə deyir ki, yox, mən başımın üstündə müəllim olmasa mən öyrənməyəcəm. Dostlar, başının üstündə kimsə olmağa ehtiyac yoxdur. Başının üstündə kimsə olmağa o deməkdir ki, demək ki, sənin hədəfin yoxdur. Sən o gördüyün işi əslində nəyəsə görə görürsən, məcbur şəkildə görürsən. Amma bir insan əgər bunu sevirsə, məsələn, ingilis dilini başa düşür ki, ingilis dili bugünləri dünyanın açarıdır. Yəni, qapıları açan bir açardır. Və o bilsə ki, həqiqətən də bu ingilis dili öyrənəndən sonra onun həm şəxsi həyatında, həm karyerasında, həm digər sahədə onun nə qədər faydası olacaq. Yəni, o mütləq şəkildə kiminsə onun üzərində başın üstündə duraraq onu öyrənməsinin tərəfdarı olmaz.
Və özü özlüyündə öyrənərkən və yalnız mentorun köməkliyini ayda bir dəfə, iki dəfə, üç dəfə istifadə etməklə bu insan həm də disiplinli olur. Bu insanın psixologiyası həm də çox güclü olur. O baxımdan ki, bu özünə deyir ki, demək ki, mən bunu bacara bilirmişəm. Aydındır? Bunu siz öyrənirsiniz. Demək ki, nə oldu? İki üstünlük oldu. Birincisi siz ekonomi cəhətdən, yəni maddi cəhətdən az ödəniş edirsiniz. İkincisi isə siz nəinki ingilisində, həmçinin də güclü psixologiya sahibi olursunuz. Yenə deyirəm, mən demirəm ki, canlı dərslər pisdir və yaxud da ki, yox. Yəni, bu günlər biz özümüz də məşğul oluruq. Videonun öncəsində də mən dedim, bizim mərkəzimiz də var. Yəni, mərkəz lazımdır da. Yəni, çox insan, hamı self-study oxumayacaq. Amma hamının da kursa gəlmək deyə bir öhdəliyi olmamalıdır. Bəzi hallarda maddiyyat problemi ola bilər, bəzi hallarda vaxt problemi ola bilər, bəzi hallarda dediyim kimi, yəni fiziki cəhətdən çatdıra bilmir insan gəlmə. Bu deməkdir ki, o atmalıdırmı? Xeyr. Bu günləri, yenə deyirəm, Avropada və digər ölkələrdə təhsil sahəsində bir sahə ilə məşğul olan insanların 90%, baxın, aşağı statistika deyil, 90% self-study ilə məşğul olur. Və sir də deyir ki, son bir araşdırma oxumuşdum mən, keçən il idi, səhv etmirəmsə, Amerika universitetlərində və kollecilərində tələbə axını aşağı istiqamətdə gedir, yəni müraciət edilənə sayı azalırdı. Buna da bir səbəb kimi nə oldu? Artıq müasir dövrdə çoxlu onlayn kurslar var. Çoxlu onlayn kurslar var ki, onlar baxırlar ki, dolayısıyla məsələn, mən 100 manat verib onlayn şəkildə bir kursu oradakı bilikləri əldə edə bilirəmsə, niyə görə mən 100 manatın 100 dolların əvəzinə 500 dollar, 1000 dollar, bəzi halda 2000 dollar verməliyəm, o ölkəyə getməliyəm, səfər edəməliyəm, qalmaq, yemək xərcləri, kursa ödəyim. Amma nəticə nədir? Aldığınız nəticə nə çıxır? O zaman, yəni ki, siz 100 dollara görəcəksiniz işə, yəni 500 dollar, 1000 dollar verməyən bir faydası yoxdur, dostlar. Qısaca olaraq bunu demək istədim, çünki çox insanlarımız biraz onlayn proqramlara skeptik yanaşırlar ki, effekt eyni olmazmı? Hə, yəni o insan əgər doğrudan da özünə güvənmirsə ki, yəni müəllimsiz məndə alınmaz deyirsə, təbii ki, o zaman müəllim yanına getsin. Burada da pis bir şey yoxdur. Yenə deyirəm, bizim də canlı məşğul olduğumuz çoxsaylı tələbələrimiz var. Amma o tələbələr ki, vaxt və dediyim digər səbəblərdən kurslara gələ bilmirsə, onlayn paketdə yetərlidir. Biz bunu test etmişik. Mənim çox sayılı tələbələrim var ki, bu günlər sırf olaraq onlayn proqram üzərində işləyirlər və deyim ki, sizə effekti də heç də digərlərindən kənara qalmır. Ona görə də o insanlar ki, şübhəli yanaşırlar bu onlayn paketlərə, ən azından mən onlara cəsarətləndirərdim ki, bir ay cəhd edin, bir aydan sonra həqiqətən də o paketlərin işlədiyini görəcəksiniz. Oldu, hamınıza uğurlar olsun.